Dərs əlaçısı, peşəkar piyanoçu, poliglot, idmançı, rəssam və rəqqas Ləman Seyidovadan danışacaq. 15 yaşlı Ləman yaşıtlarından fitri istedadına görə fərqlənir. Bu istedadlı yeni yetmə 9-cu sinifdən birbaşa 11-ci sinifə adlayıb. İzləyək. Zəminlərə hazırlaşmışdım ki, 9-10 11-ə keçim, eksternat eksamini vermişim. 15 yaş var. Ötən il eksternat imtihan vererek 9-cu sinifdən 11-ci sinifə keçib. Ləman Seyidova orta məktəbdə əlaçı olmaqla yanaşı, həm də 5 yaşından musiqi təhsili alır. Hələ bu da son deyil. 18 yaşına kimi 9 xarici dil öyrənməyə qarşısına məqsəd qoyub. Hazırda 5 dildə danışıram və 4 dili öyrənirəm. Dillərim rus dili, Azərbaycan dili, türk dili. Fransız dili, ingilis dili, öyrənirəm yaban dili, çin dili, ərəb dili və ispan dili. Mən məqsədim var idi ki, konservatoriyaya girim. Səbay rayonunda fəaliyyət göstərən bir sayılı məktəbin 11-ci sinifində oxuyan Ləman Seyidova paralel olaraq 5 ildir ki, İsveçrənin Cenevre şəhərində konservatoriyada musiqi təhsili alır. Gələcəkdə peşəkar piyanoçu olmağı qarşısına məqsəd qoyan məktəbli Ali Musiqi Akademiyasını da elə bu ölkədə oxumağı düşünür. 5 il öncə mən Rusiyada Lipetsk'də İqumnov müsabəqəsində iştirak eləmişəm. Orada jürilərdən biri məni, yəni çaldığımı bəyənib, məni dəvət edib Cenevre Konservatoriyasına. 2 ildir mən Cenevre Konservatoriyasında təhsil alıram. Heydər Əliyev Fondunun dəstəyi ilə xarici ölkədə musiqi təhsili alan Ləman dərs ilinin 3 ayını İsveçrədə, 6 ayını isə Bakıda oxuyur. Onlarla musiqi yarışmalarına qatılan Ləman bugünə kimi 16 beynəlxalq müsabiqənin qalibi olub. Bu tədris ilində eksternat imtihanda iştirakının əsas səbəbi odur ki, eyni zamanda o Cenevrədə bu il konservatoriyaya müraciət eləyəcək, ora qəbul olacaq. Şagird yalnız piano üzrə deyil, digər fənlər üzrə də kifayət qədər istedadlı və bacarıqlıdır. Ləmanın istedadı və bacarıqları təkcə dərs əlaçı və peşəkar pianist olmaqla kifayətlənmir. Mən rəsmə məşğul oluram, milli rəqs ansamblında olmuşam, sportla məşğul oluram, aikidoya gedirəm. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.